Azərbaycanda yeni ailə quran 22 yaşlı qadından dəhşətli addım. Xaçmazda qadın özünü öldürüb. Hadisə Xaçmaz şəhəri Şəfəq küçəsində qeydə alınıb. Belə ki, şəhər sakini 1998-ci il təvəllüdlü Turunc Mehman qızı Məmmədəliyeva özünün yaşadığı evin sanitar qovşağında asaraq intihar edib. Qeyd edək ki, Məmmədəliyeva ailəli olub, övladı yoxdur. Onun meydi Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Xaçmaz rayon şöbəsinə yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.